innovasiyanı daxilidənmi inkişaf etdirsək və yaxud da ki, xaricdənmi idxal eləsək daha məqsədə uyğun olar? Cavab çox sadədir ki, baxır məqsədə. Burada əgər bizim məqsədimiz çox sürətli, çevik biznes nəticələrə gəlməkdirsə, onda əlbəttə ki, xaricdən idxal eləmək və burada scouting deyə bir proses var ki, biz şirkətin problemlərini oturub sıraya alırıq. Bu problemlərini hər hansı bir formada prioritiza edirik və prioritet olan hansı ki prosesləri biz optimallaşdırmalıyıq, rəqəmsallaşdırmalıyıq, hansısa bir məhsulu daha yaxşı bir mərhələyə çıxartmalıyıqsa, biz böyümək mərhələsində olan beynəlxalq startapları analiz edirik. Hansı ki bu problemi həll edə bilərsə, şirkətlərlə bunları qovuşdururuq və əgər nəticə varsa, artıq şirkətlə startapın arasında olan əməkdaşlıq biznes tərəfinə çevrilir. Yəni ki, artıq şirkət bunu business as usual, yəni ki, mənim biznes prosesim olaraq qəbul edir və biz artıq keçirik növbəti eksperimentə. Əgər nəticə yoxsa, layihəni dayandırıb və növbəti eksperimentə başlayırıq. Yox, əgər məqsəd uzun müddətli innovasiya mədəniyyətinin qurulmasıdırsa, dayanıqlı inkişaf, dayanıqlı belə deyək də, innovativ proseslərin qurulmasıdırsa, onda nə qədər çətin, ağrılı, uzun olsa da daxili innovasiyaya yeganə çıxış yoludur.